Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləmun əhl-i beyti, əshablan üzərinə olsun. Uca Allah təala bizi, ailəmizi, övladlarımızı qorusun. Baxın gözəl bir tövsiyə alimlərdən. Deyir ki: "El-hirsu Al ala nəşr ilim. İnsan öyrəndiyini insanlara çatdırar, yayar." Və la təhqirü şey'ən. Həmişə demək ki, bu az bir məsələdir. Bir zikri öyrəndin, duanı öyrəndin, dinimizdə bir məsələni öyrəndirdin, insanlara çatdır. Əgər əməl tə insanə məsələ, insan bir məsələni bilirsə və ona əməl etsin, sonra nə etsən, onu insanlara nə etsən, çatdırırsan. Düşünün ki, hər nə qədər o məsələyə əməl edilsə, sənə səwab yazılacaq. Bəlkə sənin sadiq, səmi qəbdən, ixtilasına görə bu dünyada olmayanda sən yüz illərlə o məsələ əmələ gələr. Subhan. Və sənin qəbrində səhab yazdı. Çünki nəyə görə? Ona görə ki, sən bunu Allah üçün etdin. Həmçinin baxın, bu faydanı hər zaman görə biz xatırladaq. Ektrus salatə alə peyğəmbərimizə çoxlu salavat. Sallallahu alayhi və sallam. Allahumə salli və səllim alə Muhamməd və aləli Muhamməd və sairə çox atmaq subhanallah. Baxın Deyil ki alemlərdən biz İbn Cəzi vəhəlamu bilin ki Allah sə rahmet etsin peyğəmbərimizə salavat deməydə çox böyük kəramətlər var. Lə ilahe illallah. Demə Allahumə salli və səllim alə Muhamməd sallallahu aləyhi və səlləm. Allahumə salli alə Muhamməd və alə ali Muhamməd hansı formasını bilirsən? Nəyə görə birinci kəramət nədir deyir? Salatu'l-Malikil-Cebbar. Sen bir dəfə sallallahu alayhi ve sellem deyəndə Malikul-Cebbar bütün kainatın sahibi uca Allah Təala sənə 10 dəfə xeyir dua edir. La ilah illallah. İkinci nədir? Şefəətin-Nəbiyl-Muxtar. Peyğəmbərimiz sallallahu alayhi ve sellemin şefaatinə nail olmaq. La ilah illallah. Üçüncü El-İhtidab bil-Mələikətil-Əbrar. Sən mələklər kimi Sən də onların yolu ilə gedirsən. Yəni onlara etdiyini edirsən. Çünki mələklər nəylər? Peyğəmbərimizə salavat deyirlər. Lə iləh illə. Dördüncü nədir? Müxalifətə munafiqinə və külfâr. Kafirə və munafiqlərə müxalif olursan. Çünki onlar peyğəmbərimizə salavat deməzlər. Beşinci nədir? Mehmul xata ya. Xətalar silinir. Lə iləh illə. Altıncı nədir? Qada al havayic. Çox salavat diyən ehtiyacı ödəner. Lə iləh illə. Yeddinci nədir? Tanwiruz zahir wal asrar insanın zahiri ve batini nurlanar la ilah illallah 8 nədir? En necat min azab daril bawar qiyamət günü əzabdən xilas olmaq la ilah illallah 9 nədir? Dukhulu dar rahati wal qaraar rahatlıq evinə yəni cənnəti qazanmaq subhanallah 10-cu nədir? Salamul melikil gaffar Qünahları bağışlayan Əl-Məlik hər şeyin sahibinin salamına nail olmaq. Lə iləhə illə Allah. Çünki kim bir dəfə peyğəmbərimizə salavat-u salamət deyərsə, Allah ona 10 on dəfə xeyir dua edər. Görün, nə qədər faydası var peyğəmbərimizə salavat deməyin. Uca Allah ta bizləri eşli faydalandı qullarından eləsin. Amin.